Düşmənin növbəti hərbi kolonu məhv edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən Ermənistan Silahlı Qüvvələrinin 37-ci Atıcı Diviziyasının 4-cü Motoatıcı Alayının növbəti hərbi kolonu məhv edilib. Ağdamdan Xankəndi istiqamətində hərəkət edən 3 KAMAZ, 2 Ural və 2 piyada döyüş maşınından ibarət hərbi kolonun atəşə tutulması nəticəsində düşmənin çoxlu sayda hərbi qulluqçusu məhv edilib. Bundan əlavə düşmənin 30 nəfərə də hərbi qulluqçusu yaralanıb və kolonda olan hərbi texnika yanıb.